Aydın, oğlum, sabah mənim üçün pul çıxardarsan? Çıxardıram, nənə, nə çıxardım? Müğayət ola, puldana, bax, yaxşı? Yaxşı. Pul cəhənnəməyi, bala, özü heç nə olmasın, eşitirsən? Hə də, eşitirəm, yaxşı. Amma pul da ehtiyatlı şeyləcənə, heç kim görməsin, yaxşı? Bax, qorxutma ya, mən ya, pul elə çıxart ki, oğurlayıb eləməsin, eşitdin? Özündən də müğayət ola, sən heç nəmizdə pul cəhənnəmə, yaxşı? Ay, nənə, ikisindən birini seç də, ya məni yoxdursunlar, pulu alsınlar. İrağ olsun, gici-gici danışma. Ya da pulun hamısını götürsün də, mənə heç eləməsin. Allah göstərməsin, Allah eləməsin, gici-gici danışma. Bəs nə istəyirsən olsun? Nə pula nəsə olsun, nə də sənə üçün olmaz. İndi elə şey yoxdur, ağlın əvvəlki şey getməsindən, indi ikisindən birini seçməz. Ya pul, ya mən. Boy, doğrudan deyirsən, hə? Onda sən. Ya da pulaya atam, pulum yoxdur indi əlimdə. Hə, indi pulu götürək, inşallah gələn pensiyada fikirləşirəm dəqiqdə. Onda pulum olacaq, ağlım başımda, onda rahat fikirləşirəm cavabı. Adam çox şey vadar edir, səndən amma daha heç edimirəm.